İnamsızlıq çox ciddi bəladır. Bəzən ağzınla quş tutsan belə inanılan olmayandan sonra nə fayda? Nə faydadan söz düşmüşkən, əvvəl ağay Zərifin Bakı səfərinə bir az toxunum, sonra inamsızlığa qayıdarıq. Bəli, İranın xarici işlər naziri bu həftə Bakıdadır və gedərkən ərazinin hər iki tərəfində yaşayanları ailə və soydaş hesab etdiklərini dedi. Ağay Zərif, bəs sayın Ərdoğan Arazı ayırdılar deyəndə əmmamənin yamağını tikirdi. O da elə bu ailəni sizin əcdadınızla indiki rusların deduşqalarının zorla ayırdığını söyləyirdi də. Siz deyəndə olur, reis deyəndə olmur. Elə sən nazığına Ərdoğana bir də qulaq as. Arası ayırdılar, mil ilə doyurdular. Mən səndən ayrılmazdım. Zor ilə ayırdılar ayılaçın canlaçın mən sənə qurbanlaçım inamsızlığa gəlincə təbiblə səhiyyə nazirliyi o qədər bivec işlərə imza attdılar ki indi insanlar onların vurdurduğu vaksinə belə inanmır necə inansınlar ki artıq bir çox insan vitamin vurdurub həkimdən vaksin vurdurduğuma dair sənəd alacam anlayışına köklənib ancaq anestezoloq Riyan nimatoloq Şahin Məmmədov deyir ki, Hipokratın qorununa and olsun ki, Şiprisdəki vaksin idi, indi inandınız. Vallah and içənə qədər bəlkə də inanmaq olardı. Ancaq Hipokrat, Həzrət Abbas, Mirməsim ağa yoxsa Seyid Lazım ağadır ki, cemaət inansın. Hipokrata heç Okta Əşirəliyev inanmır. Prostoy cəmat nəyə inanmalıdır ki? Bu arada həftə ərzində öyrəndik ki, Azərbaycan da ceyranların sayı rəsmilərə qaratıb, ancaq statistika komitəsi ikiayaqlı yoxsa dördayaqların sayının artması barədə məlumat verməsə də, müharibə dövründə buxarlanan Nəziməddin Sadıkovun artıq xidmətdə olmadığını Müdafiə Nazirliyi açıqladı. Müharibə aparıb zəfər çalan ordunun baş qərargah rəisi barədə xəssisliklə də olsa bu açıqlama yetər. Sağalı ordunun başında hələ də məsuliyyətini qoruyan qalıb ordunu dövlətdən küstürməyə çalışan kiçik necələrin başına. Bu arada prezidentin Ramin Quluzadəni nazir postundan çıxartması ilə prezident administrasiyasının işlər idarəsinin müdürü təyin etməsinin mətbuatda ötürülməsi arasındakı interval da çox statusların yazılıb silinməsinə səbəb oldu. Elmar Rustemov da babat dələşib onun Yarım milyardlıq binada əyləşməsinə etirazlar çoxaldıqca o da fikrindən dönmür. Ən son olaraq deyib ki, Mərkəzi Bank öz hesabına tikəcək o binanı. Bunu hər hansısa özəl sektor nümayəndəsi deyərdisə, hətta Azərbaycan reallığında belə qəbul etmək olardı. Ancaq dövlətin bankını idarə edən biri öz hesabına bina tikəcəyini deyirsə, orada bir zəhmət duracaq. Elman müəllim Öz hesabımız dediyiniz zaten bu dövlətin və millətin pulu deyilmi? Yoxsa Siras çıxdan sizə sərvət qalır, siz də indi o pula dövlət qarşısında günahlarınızı yumaq üçün bina tikirsiniz? Veyə oğlunuz Elçi Anonun bu il Avropadakı əyləncələrinə, milyonluq oyuncaqlarına xəzliyə bilmədiyi pulu dövlətə bağışlayacaqsınız? Yoxsa qudanız Əhməd Əhmədzadə ilə birlikdə göyə sovurduğunuz tenderlərdən gələn Otqadları geri verəcəksiniz, ya da bibiniz oğlu və biznesinizin əsas idarəçilərindən olan tələb mi tikəcək o binanı öz hesabına? Əgər dövlətin pulu artıq qalıbsa, gerək mütləq ona akvarium tikib ora göndəsiniz. Hələ tikintidən də 2 qat indirim qand edəsiniz. Dövlətin pulu artıq qalıb, qazilərə, şəhid ailələrinə paylayın, Yaşat fonduna köçürün. Boğulduğunuz Cebrailə Ermənilər, farslarla birləşib şumlayıblar. Opla 2 bilmədin, 3 Cebrail tikmək olar. Bunu da mı düşünə bilmədiniz? Yemek istəyirsən orada yiy. Daha şəhərin mərkəzindəki akvariumda nə işiniz var? Bu akvariumda boğularsan bir adam da uft etməz. Baxın Rüqay səfərliyə, heç Antaliyada, İstanbulda yedirib içdikləri belə haqqında Allah qapısını açsın demir. Vallahi də billahi də sən ondan da betər olarsan. Vətən sağ olsun. Gözəl sözdür. Ancaq əməli ilə söz üst-üstə düşməyəndə qıcıq doğurur. Elə su içində, bataqlıqda basdırılan şəhidlərimizlə bağlı yaşananlar da ürəyimizi dağıladı. Görünən odur ki, dövlət müharibə hazırlığı görərkən 44 gün gözə görünməyən məmur tayfası döyüşün miqyasını hesablaya bilməyə Anca ümmlülikdə şəhid ailələrinə istisnalar xalicində məcburi də olsa qayğı göstərilsə də, qazilərimizin durumu ürəkaçan deyil. Adi fizioterapiya ilə müalicə olunarlarsa sağalacaq qazilərimiz o yaralarla ömürlük qalmağa məhkum edilirlər bir çox hallarda. Çünki ekran qarşısında bütün məmurlar mələk olsalar da, ekran qaraldıqdan sonra həqiqi prezidentdən Giddi cəhdlə gizlətdikləri simalarını ortaya qoyurlar. Bakıda başqa millət vəkillərinin yanına düşüb qazi və şəhid ailələri ilə şəkil çəkdirən deputatlar seçiciləri olan yaralı qazilərə belə baş çəkmirlər. Bunun əvəzində erməni gülləsindən sağ çıxan qazilər yaxalarında ali başkomandanın imzası ilə aldıqları medallarla hərbi prokurorluqmu, ermənlərlə mübarizə aparanları cəzalandıran kontor mu olduğu bəllə olmayan qorumda min bir əziyyətlə qarşılaşırlar. Əlbəttə, günahı olan cəzalandırılmalıdır, ancaq müharibə şəraitində isti kabinetindən çıxmayanlar savaşda olan əsgərlərin psixoloji halını nəzərə almaq istəmirlər və nəticədə həssas təbəqə ilə dövlət arasında uçurma yol açırlar. Ayrıca ikinci Qarabağ savaşı zamanı qazilərin durumu indi həssasdır. Onların önə alınması alınışlandır. Ancaq birinci Qaraqabax qaziləri heç uzağa getməyəcək. 44 günlük savaş üçün bizə ruh verən Lələtəpə döyüşündə yaralananlar ciddi sıxıntı içindədirlər. Bəli, dövlət o insanları yaşatmaq üçün yaşat fondu yaradıb və şəffaf fəaliyyəti təqdir olandır. Fəqət digər qurumlar daşın altını əllərini qoymasalar, bir güllə bahar çox gec gələcək.